Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərinin çox gözəl bir yerində satışa çıxmış 3 otaqlı həyət evi təqdim edirik. Hazır yaşayışlı həyət evidir. Həyətinə maşın sərbəst girir. Həyətində ehtiyat su çəni. Su daimidir, amma burada ehtiyat su çəni var, görürsünüz. Həyətinə tamet döşənib. Bahalı bir minutka. Yəni şəxsi istifadə üçün təmir olunmuş evdir. Baxın, belə bir həyəti var. 119 salı marşrutun dayanacağına yaxın yerləşir, hündür yerdə yerləşir. Yerdən 5 daş kürsülü tikilib. Su, qaz, işıq daimi var. Bu dəhlizdir. Daxil oluruq dəhlizə. Dəhlizin sol tərəfində mətbəximiz yerləşir. Gördüyünüz mətbəx mebeli qiymətə daxil evin içində qalır. Pəncərəsi öz həyətinə baxır. Mətbəx də normal geniş mətbəxdir. Otaqların girişi ayrı-ayrı, hamısı dəhlizə açılır. Burada bizim qonaq otağımız yerləşir. Belə bir qonaq otağımız var. Döşəmə laminatdır. Yolu asfalt, divarlar dekora boyla işlənib. Gördüyünüz qonaq otağıydı. Qiyməti də çox münasib, bazara uyğun qiymət təyin olunub. Burada belə bir uşaq otağımız var. Sadəcə əşyalar çox olduğu üçün bu otaqda yaşayış yoxdur. Plastik pəncərələrdir. Keyfiyyətlə tikilmiş evdir. Burada isə digər bir otağımızdır. Hər tərəfdən çəkib sizə göstərəcəm. Gördüyünüz üçüncü otaq idi. Original 3 otaqlı həyət evidir. Kürsülüdür. Qiyməti 47 min manat son qiymətdir. Hazır giriyaşa mənzildir. Ətraflı məlumat üçün telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub məlumat ala bilərsiniz. Sənədi bələdiyyə sənədidir. Qupça deyil. Qupçalı evlər çox baha olduğu üçün, torpaq baha olduğu üçün evlərin qiyməti çox baha olur. Gördüyünüz belə bir evin çıxışıdır, həyətidir. Zəng vurub maraqlana bilərsiniz. Bugün nə bu qədər? Sağ olun.